Mirvarid Dilbazi Poeziya Məclisi İctimai Birliyi təqdim edir. Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin Maliyyə Dəstəyi ilə Mirvarid Dilbazi Poeziya Məclisi İctimai Birliyinin həyata keçirdiyi Mirvarid Dilbazi Azərbaycanın ilk qadın xalq şairi layihəsi çərçivəsində xalq şairimiz Mirvarid Dilbazi'nin şiiri səsləndirilir. Buyurun, dinləyin. Haq sevən ordumuza Yurda mərdlər verənim Gözün aydın, gözü tarix boyu odular görənim Yaralanmış, paralanmış, qana batmış vətənim Gələcək son günü yurdunda o qanlar tökənim Ayları, illəri, ey qanlı döyüşlərdə keçən, Qeydi əskər libası mərdlərin, ey şanlı vətən. Ordumuz haqqı sevən millətimin ordusudur. Topu, təyarəsi, xalq eşqi, vətən duyğusudur. Nəvələr qeydi döyüş paltarını əcdadının, Sönməyə yurməyə şəlini yurd odunun Ordumuz haqqı sevən millətimin ordusudur Yürüşü, andı, onun yurdu xilas duyğusudur O gedir, son qoyacaq bunca olan zülmə, şərə Haqq sevən ordumuzu çatdır İlahi, zəfərə